Bu ne devlet? Ne kurumdu kurumsan? Budur mu vatandaşına hürmetin? Bu ne nizam, ne usuldu kurumsan? Bırakmışsan ağuşuna zilletin? Budur mu vatandaşına hürmetin? Kütlevi intihar bu hakikattir. Əskərə söylə nə münasibətdir? Müzəffər bir orduya həqarətdir. Hər şeydən xəbərdar. Yoxdur xəbərin. Budur mu qaziyə olan hörmətin? Tula payı təqaüdü kəsilən, hər addımda alçaldılan, söylən, küçələrdə təhqir olan, döyülən, ay prezident, söylə yoxdur xəbərin. Budur mu əlilə olan hörmətin? Qəflət yuxusundan ayılın, durun. Yardım göndəribdi bir şərəf məlun. 5 kilo margarin, 20 kilo un. Ali başkomandan yoxdur xəbərin. Budur mu şəhidə olan hörmətin? Bu qələbə xalqın qələbəsidir. Əlil, qazi, şəhid qələbəsidir. Elmar, Vaqif, Elnur qələbəsidir. Gileyliyəm. Deyim olsun xəbərin. Budur mu millətə olan hörmətin?